Əvvəl anbaram, məsələn, ki, mən rəxim media uşaq çıxan, Ankatvandan mən Android genoş boy çox iman. Bizən qutb Android 414. Əvvəl heç qayız kurslara gəməyəm mən. Mən bu kursa girib gəlişmə, dədəm səbəbçi, mən yenə matematikə, ingilis sillərdən yaqdıramam. Bizə akir qümərdə dizayn nötbədik. İndi şu dizaynlı Java qısmını işə bürtmiz. Məsələn, bir dizayn düzəmizdən şun Java qısmında işləyib, şunu işi donətəmizdən, tibi. Damalamızın indi kuçula bilən yaxşı məmlə də boladı. Cərəyanlarını özünü başından ötkən, misallarda çüntürüb bərədilərəm. Dizayni hazır üçüncü ayımız. Mən hazır çəlik kalkulyator, şunu oxşan dizaynla həm damalanı, bərçə, kamaşqlarını işləb biləmən. Xuda xalasa, yenə bir 3-4 proyektlarını işi mən deyəm, ümid təmən. Hazır çəlik mən ingilis sili, rus sili, rus sillərini özbəkçə, pervot ətədən proqramlarını zətmək çıman. Ma motivasiya vərədən, şu ictimai tarmaqlarla özümü saxan boyca. Şimdi proqram islava, ularam şu kodlan yazıb, proyektlarını düzədilər ki, mənəm şu onlara qızıqıb motivasiya payda boladan mən özümə şunu deyim, proyekt işləşini xaqlayman dan əlbəttə onu işləyəndən büyük payda boladı özümdür.